Əziz izləyicilərimiz, əziz xanımlarımız, bu gün mən sizə Slim Simon Şam kapsullarından danışacağam. Bu kapsullar tamamilə ximiyasız bitkilərdən ibarətdir. 30 ədəd olur. Arıq çox gözəl kilo ata bilərsiniz bu kapsullarla. Bədənin piyələnmə bölgələrini tamamilə əridir. Çox gözəl fiquraya sahib ola bilərsiniz. Bir aya minimum 5, maksimum 15 kiloya qədər arıqlatmaq gücünə malikdir. Kapsullarımız 18'den 65 yaşa kadar istifadə olunur. Süt veren analar, hamile hanımlar, ürək xəstələri, infarkt geçirilen insanlara qadağandır. Kapsullarımızı kabul ederken spirtli içkiler, kofe, gazlı sular, enerjetik içkilerden uzak durmanız məsləhətdir. Gün ərzində bir dənə istifadə eləməklə sizi tox tutacaq və içindəki otlar, vitaminlər sizin bədənizdəki yemək tələbatını ödəyəcək. Ümumiyyətlə çox gözəl. Yəni hər kəs razıdır. Effektini görənlər çox olub. Bizim yəni ailədə də çox gözəl görüblər effektini. Və mən bunu sizin istəklərinizlə gətirdim. Tam orijinaldır. İstədiyiniz metroya, ünvana pulsuz çatdırıb. Bakı əhatəsi hər yerə pulsuz göndəririk. Xırdalan, Abşeron zonası, Sumqayıt, Bakının kəndlərinə isə əlavə ödəniş və poçta əlavə 3 manat ödənişlə çatdırmamız var. Daimi alıcılarımıza isə hər zaman endirimlərimiz olacaq. Buyurun, arıqlaya bilməyən, kilo ata bilməyən, dieta saxlamağı sevməyən xanımlarımızı dəvət edirik. Yəni çox güvənərək bizə kapsulları əldə edə bilərsiniz. Heç bir dieta saxlamadan, özünüzü incitmədən, hər gün səhər yeməyindən sonra bir ədəd qəbul edərək siz çox gözəl kilo verəcəksiniz. Buyurun sizi səhifəmizə dəvət edirik. Hər zaman sizi biz keyfiyyətli, effektiv, yəni ürünlərimizlə təqdim eləmişik. Bu dəfə də elədir. Bizə hər zaman güvənmisiniz. Mən güvənmədiyim, bilmədiyim şeyi heç vaxt sizə reklam edib və ya heç yəni gətirmərəm də. Buyurun səhifəmizi izləyin, sifarişlərinizi gözləyirik.